qaz sobalarından danışacağı hava soyudu. Əlbəttə ki, mərkəzləşdirilmiş istilik sistemi olan binalar öz yerində. Bir də fərdi qaydada qızınmağa çalışan, bunun üçün sulaqdalanlar var. Onlar da ne edirlər? Qaz sobalarına alıb evlərinə quraşdırırlar. Amma deyirlər ki, hər qaz sobasında alıb evə quraşdırmaq olmaz. O bir atalar məsəli var, isinmədiyi istisinə kör olduq tüstüsünə. İndi Allah uzaq eləsin, kör olmaq bir yana, hətta dünyasını dəyişirlər. Məhz bu qaz sobaları ucbatından belə deyirlər. Biz araşdırdıq, görək nə məsələdir. Havalar soyudursa evi qızdırmağın vaxtıdır və bu zaman müxtəlif vasitələrdən istifadə olunur. Daha çox tələbat olan isə qaz sobalarıdır. Amma bəzən keyfiyyətsiz qaz sobaları həyatımız bahasına başa gələr. Evi nəyə qızdırırsınız? İran peçi ilə. Ucuz və keyfiyyətlidir. Keyfiyyətsizdir. O da aslıdır. O istehsal edən ölkənin texnoloji inkişafıdır. Məsələn, İranın texnologiyası ilə Avropanın texnologiyası eynidir. Eləsi var, keyfiyyətsiz də ola bilər, Öyle de en esasında insanların sehlenkarlığından da olur. Verilen məlumata göre İran sobalarından yangınlar baş verir, evler partilir vs. Bazarda her cür sobalar var. Keyfiyetsiz, standartlara uygun olmayan sobalar da Azerbaycan bazarını satılır ve bundan da insanlar əzab çekir. Ama bu o demek değil ki, Azerbaycan'a başka ülkelerden getirilen bütün gaz sobaları keyfiyetsizdir ve yangın hadiseleri de məhz buna göre baş verir. Xaricden gelen gaz peşleri Azerbaycan'da mevcut olan gazın təzyiqinə uygun değil. Ona göre insanlar, yani peçi alanlar, ustalar çağırırlar, həmin peçə müdaxilələr olunur. Orada qaz bıraxan xüsusi dəlik var, onu genişləndirirlər əksər hallarda və artıq peçi standartdan çıxardırlar. Və bundan da yanğınlar baş verir. Ustalar da deyirlər ki, əgər qaz sobaları qaydalar çərçivəsində quraşdırılarsa, onun hər hansı fəsadı olmaz. Əslində sobanın günahı yoxdur, günah insanların özündə olur. Ona görə ki, onu birləşdirəndə üstü borusu çölə çıxmalıdır, onu çölə çıxartmırlar, su vedrəsi qoyurlar peçin yanında, qarmoşka deyilən bir şılanla gətirib o suyun içində salırlar, o da düzgün deyil. Bu da onun ağzının qapanması deməkdir. Hazırda mövsümlə əlaqədar tələbat artan qaz sobalarının qiymətləri kvadratından asılı olaraq 100-200 manat arası dəyişir. Ekspertlər qaz sobası alarkən mütləq onun sertifikatını tələb etməyi tövsiyə edirlər.